Çok pis. Hele Kırım'da olanlara babşı yüreğim yanır. Bizim adamlardan da aslında o Kırım'da yaşayanlar. Çok pis kıymetlendirdik. Çünkü öyle bir təcavüzkarlık suveren devletin daxil işlerine karışmaqdır. Suveren devletin torpağını zəbt eləməkdir. Yani bunu ancaq pis, çok pis. Təcavüzkarlık kimi kıymetlendirir. Pis, kardeş kardeşle müharibə eləyir. Pis. Hesab edirəm ki Putin'in pretendent yaradır. Allah'ın köməkliyinə görəcək ki Putin necə ki bugün Kaliningrad başlayıb ayrılmağa, onun bütün muxtar vilayətlər və respublikalarda azadlıq görəcək. Rus imperiyasının sonu kimi başa düşürək. Nə deyim? Putin'i də yekə baş öz bildiyini eləyəcək, mənə elə gəlir. Suveren dövlətin müstəqilliyini əlindən almaq olmaz. Çox pis. Çox pis. Okupasiya. Tutmaq istəyir onu Ukraynanı. Vot i vsyo. Hələ öz ölkəsi ilə məşğul olsa daha yaxşı olar. Heç xəbərim yoxdur, nə addım atıb. Maraqlamıram ümumiyyətlə. Bunun nə işi? İxtiyar var başqa ölkəyə gedib qarşı. Nəyə lazım deyə bu qədər zorakılıq, ölümlər. Qoy hamısı, o da Rusdur, bu da Rusdur. Nə üçün bir-birini yola getmirlər? Sərt olmalıdır Azərbaycan. Çünki Azərbaycanın da torpağının bir hissəsi işğal olunub. Ona görə hökmən Azərbaycan öz sərt mövqeyini bildirməlidir. Suveren dövlətin Ukraynanın hüquqlarını müdafiə eləməlidir Azərbaycan. Sərt olmalıdır. Axırı ki, sərt olmalıdır. Bəs nə qədər biz sakit oturduq. Qıraqdan bucaqdan deyirik. Lazımdır öz sözümüzü demək. Azərbaycan müstəqil dövlətdir. Özünün sürtdüyü demək siyasət var. Onun başında Ali Baş Komandanı var, prezidenti var. Ona daha yaxşı məlumdur bunlar. Yəni, bax siz... Mən bir vətəndaş olaraq ona bildirə bilmərəm. Heç necə. Onların öz işləridir. Özləri də baxmalıdır. Rusla, Ukrayna. Axırda bir dil tapacaqlar, biz ortada qalacaq. Bizim hökumət... Nə bilir, orada Ukrayna qarşı düz deyir ki, qarışmasın heç kim. Onlar özləri özləri üçün zaddır. Müstəqillik Respublikadır. Ona nə qarışır kimsə? Qarışmır Azərbaycanlıların, siz özünüz elədir, sənin anın qonşu ilə danışanda, qonşu orada gəlib bir söz deyəndə deyirsiniz ki, ay susun, heç kim bilməsin. Biz elə bir mövqədəyik. Bugün Azərbaycan hakimiyyəti sözsüz ki, Rus yönəmlidir, Rus hakimiyyətinin belə hakimiyyətindən yaranmadır. Ona görə bizimkilər haradasa loyal yanaşırlar. Amma hesab edirik ki, Qarabağ probleminin də çözülməsi həmin bu Qırım hadisələrinin əks inkişafı ilə Allahın köməyi ilə olacaq. Nə bilim, o nə, deputatlarımız özü mövqeyini bildirdi də oyun. Dedi, özləri böyük dövlətdir, özləri qərarlarını qəbul edəcəklər. Hər halda optimist olmalıdır, hər özünün burada ölkə mənafiyyini qoruyur, onun da daha hansı da uyğunsa onu qoruma, o mövqədən iştirak eləməlidir. Bu susqun neçə ildir qalıb? Bunun axırı nə olacaq? Bu tərpəniş olmalıdır. Ya, mümkün olan şeydir, heç vaxt. Niyə elə fikirləşirsiniz? Çünki heç kəs razı olmaz təzdən o dövlətin. O xalqlar həbsxanası idi, o Sovet dövlətində. Yəni, həbsxanı idi da o bir mövqədən. Heç kəsin orada azadlıq hüququ yox idi. Ola bilməz də Rüda, hər şey ayrılıb, hər şey yaxşıdır. Məncə heç vaxt bərpa ola bilməz Sovetlər. Heç vaxt. Nə bilim, valla, elədir, öyrü şey dirilmirək. O heç kimə lazım olmayan işdir. Dağılan stəkanı yığanda nə olur? Genə qırğın olacaq, heç o lazım da deyək. Ona görə ki, 70 il onun əsarəti altında yaşadıq və gördük. İnkişafı da gördük, tərəqqini də gördük və bizə bəxş olunan 20 yanvar faciəsi də göz qabağındadır. Nə qədər irəliyə gəlmişik, ona görə Sovet İttifaqı ola bilməz. O öldü. Hesab edərək ki, nəinki Sovet İttifaqı, ümumiyyətlə Rus imperiyası Allahın köməkliyi ilə bir dağa qalxa bilməcək. Nə bilim, valla, daha özü bu qədər şeydən sonra mən inanmıram ki, təzədən Sovet hakimiyyəti qurulsun. Məncə bu mümkün deyil. Bunun mövzudu olmanın ən azından Amerika icazə bilməz. Çünki bunun Amerika dağılmasında bəlkə də harisə rol oynayıb. Onun bir daha istəməsi ki, onun belə güclü bir rəqib olsun.
Gecdir o, necə deyir, Rus demişkən, poes proyekt olur, gecdir.